Hər vaxtınız xeyir. Futbol üzrə milli komandamızın da çıxış etdiyi UEFA Millətlər Liqasının növbəti mövsümü gələn ilin iyun ayında start götürəcək. Bu turnir haqqında oxuyarkən türk dilli mənbələrə göz gəzdirdim. Onlarda liqanın adı Uluslar Liqası kimi qeyd edilir. Ulus sözü dilimizin izahlı lüğətində də var. Onun mənası elə millət sözünə yaxındır. Ulusun anlamı el, yurd, oba kimi göstərilir. Etimologiya lüğətində isə yazılır ki, ulus və el sözləri eyni köklüdür. Amma onların arasında kiçik fərq var. Bu fərq ondan ibarətdir ki, ulus tarixən daha çox kənd mənasında işlədilir. El sözü isə tayfa anlamında istifadə edilir. Tarixlə maraqlananlar bilir ki, ulus sözü qədim Manqollarda dövlət mənasında işlənir. Məsələn, Çingiz xanın ölümündən sonra onun imperiyası 4 ulusa bölünmüşdü. Sizə isə bölüşmək üçün bolluca sevinc arzusu ilə hələlik deyirəm.